Lale xanım, ha. Bir aşı açın görüm, yoxsa gözləyirsiniz oğlan evi gəlsin? Yox, yox, açaram siz üçün. Oğlumu evləndirməmişəm, qızla köçürmüşəm. Allah xoşbəxt eləsin, oğullu qızlı olsunlar. Üzgün oğlum olum noqda, elə şirin noqdağı da biraz şirinləşdirmək istəyədik özümüzə. Gəlin heç vaxt toyxanaya çıxmıyor. Ay göz toyun mübarək, oğlan toyun mübarək. Ən çox nə qədər pul atan var? 50. Ondan yuxarı yoxdur. Şilə 100 atır, ağa adımlar 50. Laylay balam laylay, laylay təvəkkülüm laylay. Heç mən gəlin deyən qaynanı yoxşayıram.